Bize 500 gram teze göbelek lazımdır. Göbelekler temizlenir. Göbeleğin temizlenme kaydası kanalımda var. Eləcə də içli için bize lazımdır 300 gram toyuğun döşəti, 2 ədəd soğan, 150-200 gram holland pendiri və 150 gram kərə yağı lazımdır ki, içliyi qovurub hazırlamaq için. Və zövqə görə duz istiyor. Göbələklər çox da xırda olmadan doğranır. Göbələk tez əzilən bir tərəvəzdir. Ona görə də belə bir formada doğrayıram. Bilinçkin xəmri üçün bizə lazımdır 2 stəkan süd, 2 stəkan su, 2 ədəd yumurta, 2 çay qaşığı şəkər tozu, 1 çay qaşığı maya və 1 çay qaşığı duz qatıram. Duz təbii ki zövqə görədir və bizə 4-5 stəkan un lazım olacaq. Bilirsiniz ki, bilinçik xəmri çox da qatı olmamalıdır. Bilinçiklərin zərif olması üçün bir qədər duru halda hazırlanmalıdır. Una bir paket qabartma əlavə olunub, mütləq ələnməlidir. Adi bildiyimiz qaydada bilinçik xəmri hazırlanır. Sadəcə olaraq burada bir dənə fərq var ki, həm qabartma qatılır, həm maya qatılır. Xəmrin fərqi də ondadır ki, bunun tərkibində maya var, maya suda həll olunur və südlə birlikdə çalınır. Xəmir mayalı olsa da biz bunu mayalandırmırıq. Maya burada xəmrin yüngül və havalı olmasında rol oynayır. Və biz bilinçik xəmrini yağsız bişirəcəyik. Ona görə də bir xörək qaşığı bitki yağı əlavə edirəm. Möhkəm qızdırılmış tavanın içərisinə bir qədər xəmir əlavə edib kiçik bilinçiklər hazırlayırıq. Bilinçikin bir üzü bişirilir. Bişdikcə gördüyünüz kimi üzərində məsamələr açılır. Xəmir quruyanda artıq hazırdır, götürə bilərik. Pendir sürtgəcdən keçirilir. Bilinçikin içərisinə bir qaşıq içlik qoyuruq. İçlik soyuqdur, pendiri əritməsin deyə. Üzərinə pendir qoyub, kənarlarından bərk sıxmaq lazımdır. Və içi bişmədiyinə görə bilinçik bir-birinə yapışacaq. Belə bir forma veririk. Bu qayda ilə bütün bilinçiklər hazırlanır. Bilinçikləri hazırladıqdan sonra 180 dərəcə qızdırılmış sobada 5-10 dəqiqə arası saxlayırıq. Təqribən pendir əriyənə kimi qızartmaq lazım deyil. Çox dadlıdır. Xamayla, mayonezlə çox dadlı olur. Hazırlayan hər kəsə nuş olsun. Ruziniz bol, bərəkətli olsun. Videonu bəyəndinizsə like edin. Kanalı izləməyi unutmayın. Sağ olun.